Meyxanaçı Balayeli Maştağalı və dostu Yalçın həbsdə olan həmkarı Rəşad Dağlının övladları ilə birgə xaricə səfərə yollanmışdı. O, Dağlının oğlu Yusifi və qızı Bətülü öz övladı ilə bərabər Gürcüstana aparmışdı. Bu gedən adam bir həftə bizim üçün əziyyət çəkib. RTV xəbər verir ki, sosial şəbəkələrdə yayılan məlumata görə onlar artıq Azərbaycana geri dönüblər. Bu barədə 12 yaşlı Yusif məlumat verib. Bu adam Yalçın əmi bir həftə ərzində bizim üçün əziyyət çəkdi. O atamın dostudur. Sağ olsun, bir həftədə bütün Gürcüstanı gəzdirdi. Vətənə qayıdırıq, atamdan ötürü çox darıxmışam deyə o paylaşım eləyib. Papadan çox darıxmışam. Mən